Xoş gördük dəyərli dostlar. Hər vaxtınız xeyirli olsun. Kasıbların dostu dayı bir dənə ev sizə çəkir. Xırdalan şəhərində düz icra hakimiyyətinin düz yaxınlığında iki otaqlı, kupçalı tam mülkiyyət. Əşyalarla bir yerdə yalnız elektronika çıxmaq şərti ilə. Gəl qardaş, bax ora mətbəx hissəsidir. Mətbəx hissəsidir. Özəlliyi nədir? Özəlliyi odur ki, kupçalıdır qardaş. Yerləşmə yeri də Xırdalan şəhəri, icra hakimiyyətinin tam yaxınlığında iki otaqlı həyət evimizdir. Düzdür, həyəti yoxdur, amma bunu almağa dəyər, alıb kirayə də verməyə az təminatlı ailələr üçün münasibdir, büdcəsi az olan ailələr üçün də münasibdir. Bax, bura onun zal hissəsidir, xudmani. Bütün bax pəncərəsi də var, küçəyə baxır. Bax bu pəncərə küçəyə baxır. Reşotkasına qədər, qardaş, bax bax, vurulub, setkasına qədər varıdır. Tam əşyalı, evdə burada divandır, stol, stuldur. Burada şifaneridir, taxtıdır. Gəl bura. Burada yataq otağıdır. Burada da özünün bax pəncərəsi var. Bax budur, evimiz budur. Xudmani iki otaqlı az təminatlı ailələr üçün. Əsas odur ki, kupça olsun, tam mülkiyyətdir. Torpağın da evin də çıxarışı var. Qiymətə bax, qiymət 44.500 manata. Bu qiymətə demək olar ki, Xırdalanda ev nadir hallarda olur. Kanalımıza abunə olun, videonu bəyənin. Bu ev barədə kimin nə sualı varsa, kupçalı ev barədə, bu iki otaqlı ev barədə bizlə əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə aşağıda olacaq. Sağ olun, minnətdarım sizə. Dayı qurban sizə.